Ağstafa rayonunda 2 nəfərin güllələnməsi ilə nəticələnən hadisənin təfərrüatı məlum olub. Oxazı bölgə müxbiri xəbər verir ki, hadisəni törədən 1989-cu il təvəllüdlü Sərxan Məmmədov idarə etdiyi Mercedes markalı avtomobillə kəndin çayxanasına gələrək ox tüfəngi ilə əmsi Qabil Məmmədova atəş açıb. Bu zaman Qabil Məmmədovun yanında olan Yusif Əskəroğlu Əllacov da müxtəlif xəsarətlər alıb. İlkin məlumata görə hadisəyə bir gün öncə kənddə toy məclisində yaranan anlaşılmazlıq səbəb olub. Əmsi işçili vəziyyətdə olan Məmmədova özünü yaxşı aparması barədə xəbərdarlıq edib və ona davranışları ilə bağlı irad tutub. Bu gün isə Məmmədov əmsi ilə yarımçıq qalan söhbətini davam etdirməyə qərarına gəlir. Əmsinin olduğu çayxanaya gələrək onu güllələyib. Məmmədov artıq polis tərəfindən saxlanılıb. Yaralının vəziyyəti orta ağırdır. Baş prokurorluqda Ağstafa rayonunda 2 nəfərin güllələnməsi ilə bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Eləcə də ekspertizalar təyin edilib. Bu barədə Oxaza Baş prokurorluğu mətbuat xidmətinin böyük prokuroru Kənan Zeynalov məlumat verib. İlkin istintaqla hadisənin Ağstafa rayon sakini Sərxan Məmmədov tərəfindən şəxsi münasibətləri zəminində odlu silahlar istifadə etməklə törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Hazırda təqsirli şəxslərin dairəsinin tam müəyyənləşdirilərək istintaqa cəlb edilməsi, eləcə də iş üzrə əhəmiyyət kəsb edən bütün sübutların əldə edilməsi istiqamətində zəruri və təxirəsalınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri davam etdirilir.